Azərbaycan Dövlət Akademik Musiqi Teatrının aktrisası Elmira Hidayətova vəfat edib. Biqaz Qafqaz İnfo İstanbul'dan xəbər verir ki, o 62 yaşında dünyasını dəyişib. Bu barədə məlumatı həmin teatrın aktrisası Telli Hüseynova verib. Qeyd edək ki, 1957-ci ildə Bakıdan anadan olan Elmira Hidayətova, xalq qızı, O olmasın bu olsun, Hələlik, Bankir adaxlı, Səhnədəs Məhəbbət, Məhəbbət oyunu, Qırmızı Papaq, Şən Dul Qadın, Əlin Cibində Olsun və sair tamaşalarda iştirak etmişdi. Allah rəhmət eləsin.